Kartof, qida əhəmiyyətli, dərman xüsusiyyətli, texniki və nektar təbiətli bitki sayılır. Onun tərkibində demək olar ki, bütün amin turşuları və vitamin C yer alıb. Lakin kartofu çox saxladıqda tərkibindəki vitamin C tədricən azalır. Bu tərəvəz eləcə də minerallar mənbəyi hesab edilir ki, bu mənbəyə də kalium, fosfor, natrium, kalsium, magnezium, dəmir, kükürt, xlor, sink, brom, silisium, mis, bor, yod, kobalt kimi elementləri göstərmək olar. Kartofun bir sıra faydalı xüsusiyyətləri var. O, qıcıqlandırıcı təsirə malik olmadığı üçün mədə bağırsaq, qastrit və xora kimi xəstəliklər zamanı qaynadılmış halda yeyilə bilər. Kartof nişastası qanda və qaraciyərdə xolesterolun səviyyəsini azaldır. Tərkibindəki kalium orqanizmdən artıq suyun çıxmasına kömək edir. Buna görə də kartof böyrək və ürək xəstəliyi olan insanların qida rasionuna mütləq daxil olunmalıdır. Kartof seçərkən mütləq diqqət etmək lazımdır ki, üzəri hamar, möhkəm və bir rəngdə olsun. Əgər bir tərəfində yaşlı rəng varsa, bu o deməkdir ki, kartof işıqda saxlanılıb. Məhz bu yaşlı rəngdə zəhərli maddə hesab olunan solanin vardır ki, onu da mütləq şəkildə kəsib təmizləmək lazımdır. Bəzən satıcılar köhnə, amma üzəri hamar olan kartofları təzə kartof adı ilə satırlar. Əmin olmaq üçün kartofun qabığını dırnaq ilə yüngülcə cızın. Təzə kartof olduğu halda həmin qabıq tez soyulacaq. Sarı qabıqlı kartof daha çox qalıcıdır.